videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Hikmət Hacıyev, Ermənistanın bütün təxribatlarının cavabı veriləcək. Rusiya bu prosesdə məşvərətçi qismində çıxış etmək istəyini ifadə edib. Amma bu prosesin baş verməsi və uğurlu alınması üçün Ermənistanın ciddi şəkildə düşünməsi və pozitiv adımlar atmasına ehtiyac var prezidentin köməkçisi qeyd edib. Təəssüf ki, bugün də minalardan nə qədər insanlar ölür. Bu da Ermənistanın Azərbaycana qarşı vandalizminin savaş siyasətinin davamı kimi qiymətləndirilə bilər. Bu minalar qəsdən bastırılıb və məqsəd günahsız insanların ölümünə səbəb olmaq, eləcə də öz evlərinə geri dönməsinə mani olmaqdır. Nə zaman ki, pozitiv bir dinamika olduğu təqdirdə onlar hərbi və ya siyasi təxribat törədərək bunun qarşısını almağa çalışırlar. Azərbaycan Ermənistanın bütün bu təxribatlarının qarşısını alacaq və cavabını verəcək Hacıyev deyib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.